İranlı xilas ediciler Mehri rayonunda meşə yanğınlarının söndürülməsində erməni həmkarlarına yardım edib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Mehri Gömrük məntəqəsi İranın Şərqi Azərbaycan əyalətinin Gömrük məntəqəsinə meşə yanğınlarının söndürülməsinə kömək üçün müraciət edib. İranın yanğın söndürmə xidməti erməni tərəfinin xahişinə dərhal reaksiya verərək hadisə yerinə heyət göndərib. İranlı yanğın söndürənlər yanğının söndürülməsində erməni həmkarlarına yardım göstərib deyə məlumatda bildirilib. Ermənilər yardım istədi, İran dərhal hərəkətə keçdi. Salam ağay bozurqvəli barodəri, xeyli məmnunim, sipazqozarim, ataş nişanan məntəqə azadı ərəs. خیلی سریع اومدن به کمکمون الان این آتش رو خاموش میکنن خیلی ممنونیم از مدیر گمرک جنوبی مقری و استان سیونیک آقای هایک میرزویان تشکر میکنه خیلی ممنونیم خداحافظ